Gəncə şəhər büdcəsinin yerli gəlirləri bu ilin 6 ayında 20 milyon manatdan çox olub. Bu proqnoza 107% əməl olunması deməkdir. Məlumatın səsləndirildiyi hesabat yığıncağında qarşıda duran vəzifələr də müzakirə edilir. 360 milyon manata yaxın ümumdaxili məhsulun istehsal olunduğu Gəncədə 15 hektar ərazidə quru inşaat materialları istehsalı zavodunun ət kəsimi və emalı fabrikinin tikintisi davam edir. 19 kilometrli İzazalı İmamzadə kompleksi Gəncə avtomobil yolunun inşası avqust ayında yekunlaşacaq. Gəncə çayının sağ sahilində isə 129 ev köçürüləcək və bu ərazidə bulvar salınacaq. İclasda beynəlxalq avtovağzalın tikintisini 4 ildir ki ləngidən iş adamlarına iradlar da bildirilib, işlərin sürətləndirilməsinə bağlı tapşırıq verilib.